ürəyindəki sözü, səsi qələmə çevirdi. Və o qələm insanların ürəyinə hopdu. Nə ilə? Sözsüz ki, onun gözəl şiirləri ilə. Və həmin şiirlərin işığında vaxtı ilə utanırdı kiməsə, nə isə açmağı. Amma bir gün içindəki cəsarət hissini toplayaraq yüzlərlə insanın, daha sonra isə milyonların qarşısına çıxdı. Qonağımız, gözəl şairəmiz Nazilə Səfərlidir. Xoş gəlmişsiniz, xanım. Xoş gününüzə gələk. Necəsiniz? Təşəkkür edirəm, çox şükür. Hər şey aladı. Şükür Allaha. Deyirlər, şairlərin gecəsi gündüz olmur. Bu doğrudan mı belədir? Gündüzü ola bilər olsun, amma gecəsi olmur bu dəqiqdə. Bəs deyirlər, gecələr gör qazırlar. Bu necə? Qələm ilə gör qazırıq gecələr. Qələm ilə. Şeirlərinizin birində deyirsiniz ki, səni sevməkdən qorxuram. Doğrudan mı kimisə sevməkdən qorxursun? Şeirin sujet xəttində artıq sevgi bəlasına düçar olmuş bir qadın obrazı var. Və özünə inkar etməyə çalışır ki, güya hələ sevmir, sevməkdən qorxur. Amma əslində sevir, elə görsənir. Ümumiyyətlə, özünüz dəlicəsinə kimisə sevməkdən qorxursunuzmu? Və yaxud olubmu həyatınızda? Radyoların birində mənə belə bir canlı efirdə belə bir sual ünvanladılar ki, Nazilə xanım sevməyə üstünlük verir, yoxsa sevilməyə. Mən bəlkə də o vaxt deyərdim, məsəl üçün, 15 il, 20 il bundan qabaq deyərdim ki, sevməyə üstünlük verərəm, amma indi sevilməyə üstünlük verirəm. Çünki eşq başa daxil olanda ağıl oranı tərk edir, mən də ağılsız sevgini istəmirəm. Olar mı bu anda hansısa bir şiirinizi misal gətirəsiniz? Olar. Elə isə buyurun. Dolanıram bu dolanan dünyanı, zülmətlərlə görüşürəm gecələr. Həsrət nədir? Siz onu dərd etmişsiniz. Həsrətimlə sevişirəm gecələr. Dünya boyda nəşəsi var bu hissin. 360 güşəsi var bu hissin. Dağları var, meşəsi var bu hissin. Addım addım gəzişirəm gecələr. Ömür puşdu, yalan, dünya hədərdi. Hər sevincin sonu qəmdi, kədərdi. Öz-özümə sığışmayan bu dərdi, öz-özümlə bölüşürəm gecələr. Göylə nəlləşənin havası çatmaz. Qələmi olanın gözləri yatmaz. Atmaz, silahını əlindən atmaz. Bir ömürdür vuruşuram gecələr. Naziləni dərd görməyən nə anlar? Həsrətimi bilməz eşqi haramlar. Mən çəkəni bilir dərddi adamlar. Qələm ilə görəşirəm gecələr. Həsrətimlə sevişirəm gecələr. Doğrudan da qəşən şiirdir. Bax, deyirlər, şairlər tez qocalır. Bilmirəm, ürəkdən tez qocalır, yoxsa xarici görmüşcə. Siz necə fikirləşirsiniz? Valla, necə deyim? Mən şairlərin yerinə danışmıyım. Şairlərin yanında biz heç zərrə deyilik. Öz yerimə danışım ki, ürəkdən qocalmır insan. Hələ şiir yazan insan ürəkdən heç qocalmır. Ola bilər dərd çəkir, fikir çəkir. Axı, şiir ruhu olan insan təkcə öz dərdini çəkmir. Nə görür, onun dərdini çəkir. Dərd olmayan da özünə dərd uydurur, dərd yaradır. Bu insanlar dərdsiz yaşaya bilmir axı. Onlardan asılı deyil. Yəni, sevincin də içində kədər axtarırlar. Fikir verirsiniz səyər. O səbəbdən mən bu sualı şairlərin yerinə cavablandırmayım. Mən bir qadın kimi çalışarım, qocalmayım bir müddət heç olmasa, saxlayım. Zamanı dondururum heç olmasa. Vaxtı ilə, indi də yəni təbii gələndə yəqin ki yazırsınız, vaxtı ilə şairə kimi daha çox tanındınız. Şairəlik sizə heç nə gətirmədi mi? O sənətə atıb, bugün məsələn el məclislərində aparıcılıq edirsiniz, yoxsa necə? Yox, şairəliyi atmaq olar. Yox, yəni o təbii gələndə dedim yazırsınız, o öz yerində. Yox, yox, yox. Biri var tamamilə şairə kimi, yəni bugün bilirik ki, şairlər heç nə qazanmır.
Sadece uzaqbaşı bir kitab olur, şairin bir qələm olur. Bir de ürəyindəki heç sözü. Heç nə qazanmadan da həyatı yaşamaq maraqsız olur. Gəlin səmimi itiraf edelim. Əlbəttə ki. Əgər bugün, belə deyim də, dostlarım öz uşaqlarını, ailəsini səyahətə apara bilirsə, bizim ailəmizin gəliri tutaq deyək 300 manat, 300 manatdırsa, mən uşaqlarımı istədiyim kimi oxutdura bilməyəcəmsə, istədiyim kimi geyindirə bilməyəcəmsə və bütün dünyaya car çəkəcəmsə ki, mən şairəm, mən bunu qəbul etmirəm. İnciməsin heç kim məndən. Heç şairlər inciməsin. Mən bunu qəbul etmirəm. Mən demirəm ki, mən yaxşı bugün qazanıramsa, mən bu iddiada bulunuram. Əsla elə deyil. Mən uşaqlarımın rahatlığı üçün, ailəmin rahatlığı üçün, öncə ailəmin, sonra cəmiyyətə yararlı olmalıyam. Mənim ailəmə mən yararlı deyiləmsə, məni cəmiyyət yararlı qəbul etməsin. Mən səmimi etiraf edirəm. Ki, necə deyərlər, yox, deyirlər, şairlər ac olar da, zaman-zaman belə olub. Nəsimilər, Füzulilər, biz bunlar... Amma Nəsimilərin, Füzulilərin də dövründə bu inkişaf yox idi. Tamamilə doğru. Ona görə də, bəlkə də Nəsimi, Füzuli, Nizami bu devirdə yaşasa, bəlkə də deməzdilər, bəlkə onlardakı şairin bir nimdaş paltarı olsa ona bəsdir. Çünki insan ancaq özü üçün yaşasa, onda tərk dünyayır ki biz. Bəs bugün az qalan şairlərimiz bəyəm azdır mı? Yox, az deyil, əsla az deyil. Yəni, amma həyat tərzi bilirsiniz, tamamilə sıfırda olan şairlər. Gecə gündüz qələmə sığınıb, mənim qələmim var deyən insanı devlət mükafatlandırmalıdır. O devletin bu necə deyim billah belə bəli. Çünki bu insan yaradıcılıqla məşğul olur və tarix yazır. Bu insan tarix yazır. İndi belə deyim də oturub yerində gözləyəcəksən ki, nə vaxt devlet səni mükafatlandıracaq? Bu da düzgün deyil. Sən də devlet üçün nəsə eləməlisən ki, devlet onu görsün. Devletin diqqətində olasan. İnsanlar var ki, sandıq şehirləri var, bəlkə də 100 ildən sonra açılanda deyəcəklər ki, bu nəymiş, bu hardaymış ki. Amma elə insanlar var ki, cüzi bir şehirlər yazır, sadəcə PR-ı var, reklamı var, onu cəmaat tanıyır. Bu haqsızlıqdır, bu haqsızlıqdır. Biraz da, belə deyim, insanların tənbəlliyi var, şairlərin xüsusilə tənbəlliyi var. Məsələn, mən sırağa gün təbiətin qoynuna getdim, onu yaşamağa getdim. Məndən asılı deyil, o Xəzəlin səsini duymağa getdim. Dağın bu yüzündə payızdır, o yüzündə qışdır. Mənim hələ onu şeirə almamışam, o qədər gözəl bir hiss yaşamışam ki, mən hələ onu şeirə ala bilmirəm. Gördüyüm görüntünü, gördüyüm kimi tamaşaçıya çatdıracaq gücdə deyiləm hələ. Təsəvvür edin ki, dağın tam zirvəsində dayanmışam, mən əlimi açdım dağa, dağın o başından, bu başından üstümə qartal çıxıdı. Qartal gəldi, önümdən səkdi, belə getdi. Durdum qarşısında, qaçmadım. Durdum və heyrətlə durdum. Qartal gəldi, gözümün önündən səkdi və getdi. Mən bunları niyə yaşamalıyam? Çünki mənim ruhum var. Mən nə gəzirəm dağın başında? Bu mənim təbiətimdir da. Mən bu cür insanım. Bəlkə də mən sabah şeir yaza bilməyəcəm. Bəlkə də pərlərim məndən küsəcək, onu da bilmək olmaz. Şairlik Allah vermişsiniz. Bəli, mən onunla lovqalanmıram, öyünmürəm. Allah da Allah, indi niyə yazmıram? Gecə niyə saat 3-də məni oyadır ki, oyan yaz? Düzdür. İndi də yazım da, bu da sizinlə söhbət edirəm, oturum şeir yazım. Mən onunla öyünə bilmirəm. O ki, qaldı deyirsiniz ki, elşənlikləri, mən elə orada da şeiri təbliğ edirəm. Əgər bir dəfə mənimlə canlı həmin prosesi yaşasanız, görərsiniz ki, mən bilirəm, folkloru, şeirləri təbliğ edirəm. Şeiri yazmaqla heç bir qəpik də qazanmadım. Amma şeiri yaymaqla qazandım. Əgər bunu yaymaqla qazandımsa, demək, niyə də yaymayım, niyə də olmasın? Peşman deyilsiniz? Heç peşman deyiləm, heç. Ümumiyyətlə, həyatınızdan razısınız. Həyatımdan da razıyam, özümdən də razıyam. Bəli, niyə mən özümdən narazı olum ki? Allah mənə boy puxum verib, yaraşıq verib, əl qol verib, dil verib, fərasət verib, ruzu verib. Mən özümdən narazı olmağa nə ehtiyarım var? Qadına yaş soruşmayacağım, yəni... 35 yaşım var. Artıq özümüzdür. Qadınlar adətən yaşlanmaqdan qorxurlar. Siz də qorxursunuz? Yaşım mənə o qədər uğur gətirir. İnanmazsınız da,
25 yaşına kadar ad günü keçirtməmişəm. Mənim 10 yaşım olanda babam rəhmətə gedib. Allah rəhmət eləsin. Ad günüm günü və babama mən 25 yaşına çatana qədər hər il il veriblər, ehsan veriblər və mənə ad günü keçirtməyiblər. 25 yaşımda nəhayət ki, atam icazə verdi mənə ad günü keçirməyə. Mən də o gündən bu günə qədər, 35-ə qədər ad günü keçirdirəm. Və elə insanlar var, deyir, yaşlanırıq, neyini, mən bilmirəm yaşlanmaq nədir, hələ mənə bu çox tezdir bu vaxtda danışmağın. Mən indi anlamışam, dünya nə maraqlıdır, indi həyat anlamışam, həyat nə gözəldir. Yaşlanmaq nə demək, mənə desələr ki, indi 17 yaşında olmaq istəyərsən, əsla istəmərəm. Çünki bu yaş sizə uğur gətirir, bu yaş, bu yaş 5 il bundan öncə yaş, bəlkə də belə deyim də, 17 yaşımda daxilim qaynayırdım da mən, amma dəyərim yox idi. Həmin Nazilyəyəm, valla heç nə dəyişməyib. Həmin Nazilyəyəm, bəlkə də həminkindən də avvamam, həminkindən də safam, həminkindən də səmimiyyəm. İnanmıram, toya gedəsən avvamam. İnanın səmimiyyətlə. El məclislərində. El məclislərində neyinirsən ki, qeyri səmimi olasan? Yox, istər-istəməz insan cəmiyyətdə olanı, biri var ailədə, qohum arasında 5-10 insanla, məsələn, münasibətdə olasan, biri də var 500-600 insanın o, necə deyirlər, xarakterini, onun xasiyyətinə dözmək var. Aparıcılıq əslində asan sənət deyil. Dözümlülüklə səmimilik başqa-başqa bir şeylərdir. Asan sənət deyil, o, yəni idarə eləmək var. Yox, o hər adama nəsib deyil, olunur. Təbii ki, nəsib olunur, amma ziyafətlərdə sən oradan muzlusan. Sən evdən çıxanda bilirsən ki, sən bu gecə muzlusan, o demək deyil ki, elə müştəri gəlib mənim başıma sapılcayla vurub getməlidir. Elə deyil. Sən özünü necə apararsan, insanlar da səni o cür qəbul edir. O cür qarşılayacaq. Bəli. Mən də çalışıram, səhnə mədəniyyətimi qoruyum, danışırımı, nitqimi, son dərəcə bunlara diqqət edirəm. Ki, mən bilmək olmaz gələcəkdə hələ məndən kim olacaq. Hələ onu bilmək olmaz. Nazilə xanım, artıq neçə ildir toylara gedirsiniz? 2005-dən. 2005-dən. Artıq 9 ildir, hansısa bəlkə də 10 ilə keçir. Bax, bir dəfə efirlərin birində eşitdim ki, səmimi etiraf elədiniz ki, sizə dəstək olan Aşıq Zülfiyə olubdur. Yəni, buna görə mən sizi daha çox sevdim. Niyə? Səmimi etirafa görə, açığı. İnsan var ki, yəni keçmişini danır. Amma siz keçmişinizi danmadınız və hətta o xanımın adını çəkməklə bir daha özünüzə tamaşaçı rəğbəti qazandınız ki, yəni filankəs mənə kömək eləyib, mən qalxmışam. Amma adam var ki, ona dağ boyda hörmət eləyirsən, dəyər verirsən, amma heç sənin nəinki adını çəkmir, heç yeri gəlir görəndə salam da vermir. Zülfiyə xanımın mənə etdiyi hörmət özü də deyir ki, mən sənə heç nə eləməmişəm, sənin naxışın tutub. Öz-özümə deyir, deyirsən onu deməkdən özünü ucaldırsan, bunu da deyir mənə. Bunu deyir Zülfiyə xanım, sağ olsun. Hətta yaxın insanlar var ki, deyirlər ki, nə qədər eyni sözü təkrarlayırsan, deyirəm ki, axı o yorulmadı mənə yaxşılıq eləyəndə. Mən niyə yaxşılığı car eləməyə yorulmalıyam ki? Bəs yeri gəlmişkən, siz özünüz bugünsə, bugün kiməsə dəstək olarsınızmı ki, məsələn, aparasınız toya, artıq siz bugün, məsələn, efirlərə çıxırsınız, toylardasınız, il məclislərindəsiniz. Kiməsə dəstək... Kiməsə yox, kimlərəsə. Dəstək olarmısınız? Amma olmuşam, çox olmuşam. Ki, məsələn, 5 martda... Mən sizə belə deyim də, tamaşaçı kütləsinin ən çoxu nə qədər görmüşsünüz? Necə yana? Məsələn, bir saraya, yox, bir saraya girdik. Ən çox nə qədər tamaşaçı görmüşsünüz? Ən çox tamaşaçı olsun, lap daha uzağı 1000 nəfər olsun. 1000 nəfər. Mən aşıq var ki bugün, mən onu 21.000 tamaşaçının önünə çıxartmışam. Və israr eləmişəm ki, mənim yanımda bu aşıq gəlsin. Bu aşıq gəlsin. Və bugün o mənə arxa çevirdi, özü də zərbə vurdu mənə. 21.000 tamaşaçının önünə çıxmışam. İndi siz təsəvvür edin ki, mən 21.000 tamaşaçının önünə mən çıxmışam. İnsanlara baxanda gözüm qaralıbdı. Nitqimi çaşmaq istəmişəm hətta. Təsəvvür edirsiniz, o məclisdə Ramin Qarayev də olubdu, mən məsəl üçün Qarapapaq türkü olaraq, mən Qarapapaqlardanam, borçalıyam, Qarapapaq türkü olaraq Azərbaycandan getsəm də, amma Qarapapaq türkü olaraq getmişdim. Yəni, apardığım aşığın heç bir aidiyyatı yox idi
qara papaqlara. Sırf gözəl oxuyurdu, qəşək səsi var. Dedim, bu xanım getsin, bu aşıq getsin. Bir dəfə də ağzını açıb bir yerdə demədi ki, mən ömrümdə, kəndimdə 3-5 nəfərdən başqa adam görməmişdim. Amma Nazilə xan məni 21 nəfərin qarşısına çıxartdı. Mən demirəm, bununla lovğalanmıram. Amma görürsünüz, səmimiyyətimə görə məni çağırmışsınız ki, nə olacaq? O sözü güya sevinsən, güya bir dəfə təşəkkür etsən, sənə nə olacaq? Xəncərinin daşı düşəcək. Amma yəni, əslində bu sizin ürəyinizin böyüklüyüdür ki, həm itiraf eləməyi bacarırsınız, həm də kiməsə dəstək olmağı bacarırsınız ki, bugün tanınmayan bir insan bayaq dediyiniz kimi 21 min tamaşaçının qarşısına çıxsın və xalq onun 21 min az kütlə deyil. Siz min dediniz, görürsünüz mən nə dedim yani sizə? Uzağın min olar, min. Sarayda nə bu da yəni? Bəli, amma mən 21 min, yəni bilirsiniz hansı səhnələr Türkiyədə olmuşdu, festival idi, Misir səhnələri kimi, aşağıdan yuxarıya. Yəni mən bildiniz necə? Başa düşdüm. O qədər insanı toplayıblar ora. Sözüm onda yox. Yəni o tamam. Məsələn indi bir xarici səfərdən kimsə gələn kimi aləm qatırlar bir-birinə. Orda olmuşam, burada olmuşam. Mən Bursa festivalında şeir müsabiqəsində oldum. Qaracaoğlanın yaradıcılığında 400 illiyində oldum. Ora gedəndə mən geri gələndə Bakıya mənə təşəkkür məktubu gəldi. Mən elə bildim, hamıya gəlibdi. Kimi yıxdın, dedilər, siz mənə gəlməyin. Heç kimə gəlməmişdi, amma mənə təşəkkür məktubu gəldi. Mən onu saxlayıram, yəqin zaman gələndə yəqin ki, üzə çıxardaram. Amma yəni bunu bu böyük bir hadisə kimi etmədim. Mən reklam eləmədiniz. Yox, yox, elə bir, belə, nə bilim. Onun əlinizdə bayram eləmədiniz. Onu özümə şey bilirəm, nə bilim, ağır bilirəm ki, deyirəm ki, eləmişəm, mən bir vətəndaşam, mənim borcumdur. Vətənə xidmət eləmək sadəcə əlinə silah alıb vuruşmaqdan ibarət deyil ki, evlat tərbiyə etmək belə vətənə xidmətdir. Düzdür. Bax, indi deyirsiniz ki, həmin xanım bugün sizə arxa çevirdi. Bundan belə də onun arxa çevirməyinə baxmayaraq, yenə də kiməsə yaxşılıq edərdiniz. Çox, yenə deyəmuram, yenə deyəmuram, mən deyəla bilmirəm, məndə nasılı deyil, mən deyəla bilmirəm. Çünki Allah sizə o ürəyə verir. Mən elə deyə bilmirəm. Məsəl üçün, indi çoxlu sayda Facebooka yazırlar, nə bilim, iş axtarım, nə bilim, öyrən heç kəsə izah elə bilmirəm ki, mən heç bir şirkətim yoxdur, mən heç bir iş verən deyəndə biz çıxır. Sizin reklamınız gedir, xınayaxtı, Nazilə xınayevi, nə bilim, nə? Bəlkə də o ürəsinə. Hə, bir qadın gəldi, tanıdığım bir qadın, köhnə evimizdən qonşumuz gəldi, bəs mənə bir iş verir, nə iş bacarsan, bax, nəyə inandırım sizi? Mənə qalxdı, dedi ki, sənin yanımda qul kölə olaram, bir dənə sənin yanında işləyim. Dedim ki, bəs utandım, dedim ki, bir-iki gün gəl görüm nəyin nəsin, nə bacarsın. Amma düşün, bəlkə də o düşünürdü ki, mən onu təmənnasız çağırmışam, amma mən hətta beh alaramsa birinin yanında, o behdən ona bir hədiyə də olsa verərəm ki, gözün haqqı var, qalmasın üzərində. Bax, bunu biləsiz yəni, mən bir ziyafətə getsəm, orada mənim yanımda təsadüfi bir insan olsa, mənlə getmiş olsa, mən deyərəm ki, demək bu ruzu mənə artıqlamasınla bu insana səbəb verilibdir. Onu mən onu... Allah sizə verəm, halallığım verir. Bəzi həmkarlarımıza da, yəni... Nə danışırdım, unutdum evə bayaq. Xanım iş istədi sizdən, kəmlə qalışınız. Xanıma deyirəm ki, restoranda gecə başlayır, mikrofonuma baxdıq ki, bataryam bitib. Düş dükandan batareya aldı, batareyadır da, nədir? Dedi ki, mənim paltom istanar, mən yağışda çölə çıxa bilmərəm. Bəs sən məndən nə pul istəyirsən? Batareyanı dözüm alacaqsa, səni mən neyirəm yanda? Bax, məntiqlə, bax, gəlin. Kim ki ac qalır ya bu zəmanədə, demək ki, o təmbəldir, o yazıq deyil. O təmbəldir. Ay, bu məsələ. Bax, dolanışıq demişkən, bilirəm ki, ailəlisiniz, gözəl iki oğul evladınız var. Gün o gün olsun ki, onlar birinci ali məktəbə qəbul olunsunlar. Olub, o sevinci da olubdur, təbrik edirik verişimiz vasitəsilə. Yəni, o birisi də onun davamçısı olsun, o da ali təhsil alsın. Mən bilirəm ki, qaynana ilə bir yerdəsiniz. Həmşə də onu anam kimi, yəni, cəmata, xalqa çatdırırsınız. Yəni, mən bunu sizin verilişlərdə də, YouTube-da da izləyirəm. Bax, bilmək istəyərdim, yəqin ki, amma bir elişdə ehtiraf eləmişdiniz ki, yoldaşınızın qazancı sizinkindən azdır. Az yox, çox azdır. Çox azdır. Sözsüz elə olmalıdır, yəni o dövlət işində işləyir, mən bilirəm. Yəni, bax, insan var ki, biraz evə, ailədə istəyir kişi olsun, istəyir qadın olsun. Biraz artıq pul gətirənlər, elə bir ki,
yuxarıdan aşağı baxır canım. Mən gətirmişəm bunu, mən qazanmışam. Yox, yuxarıdan aşağı baxmaq üçün zaman lazımdır elə şeylərə, boş-boş söhbətlərə evdə. Ona zaman lazımdır, mənim ona zamanım yoxdur. Amma bir reallıq var. Nə qədər desən də ki, pulu yoldaş az da qazansa, hökum kişi də olur. Təsəvvür, bax, bir adicə bir şey deyim də. Tutaq ki, mən işdə olan bir müddətdə evə bir dəvətnamə gəldi. Tutaq ki, Rusiyada olan, nə bilim, xaricdə olan bir qohumumuz bizi toya çağırır. Əgər pulun büdcənin əsasını mən təşkil edirəmsə, həyat yoldaşım öz başına deyərmi ki, oldu gəlirik. Elə belə sual deyirəm. Yox, məntiq olaraq. Hara fırlatsan, nə qədər desən də ki, yox, mən o, mən böyülüyü əlmə almamışam, mən belirləməmişəm. Bu bir reallıqdır, bilirsiniz. Həyat yoldaşım bilir ki, büdcənin çoxunu mən təşkil etmirəm. Mən necə öz başıma ailəvi bir toya gedə bilərəm, birdən-birə tutaq bunun yolu var, xərcimin. Ən bəsit bir şeylər dedim də, yəni ki, tutaq ki, kim öz başına evdə kim qərar verə bilər ki, mən bu il Antalya'da istirahətə gedirəm. Sözsüz. Büdcədən asılıdır, görürsünüz. Nə qədər desəz də, deyirlər, pul əl çəkidir. Qardaş, qoy bizim əlimiz kirli olsun. Xeyr. Mən başqa bir sözüm. Bu əl çəkincində böyük bir xoşbəxtlik parıldayır. Bəli, pul hər şey deyil, amma çox şeydir. 99% bugün əgər həyatda yaşamaq istəyirsənsə, hamısı pulun başındadır. Bəli. Yəni, pul hər yəni, pul, pula, pula xəstə olmaq lazım deyil. Amma o şeylər ki, pulla əldə olunur, o, onu əldə etmək üçün zəhmət çəkmək lazımdır. Bax, puldan söz düşmüşkən, bayaq da qeyd elədi. Nazilə Xına Dünyası. Dünyası adlı belə bir reklamınız gedir, efirdən də görürük. Bunu siz qocalığınız üçün düşünürsünüz, yoxsa sadəcə gəlir mənbəyi kimi, ya və yaxud öz adınızla bağlayıb reklamınız üçün yəndə bunu ərsiyə gətirirsiniz? Qocalığımı düşünürəm deyəndə ki, İnsan mən qocalığımı düşünərkən evlatlarıma təhsili düşünürəm. Evlatlarım yaxşı, xeyirli evlatlar çıxsın, elə mən onların himayəsində yaşayayım qocalığımı. Yəni qocalığımda da mən də ömrümün axırına kimi işləmək fikrim yoxdur ki. Yox, estafet yəni, dəyişir yavaş-yavaş, yerdən elə qəşək evlatlar çıxır. Düzdür, üzr istəyirəm. Məsələn, müğənni var ki, bugün yəni o moddadır deyək də, belə bir deyək, yəni dəbdədir. Bugün bütün günü, kalendar, məsələn, aya 30 günü, 20 günü, 25 gün bu insan toydadır və yaxşı gəlir mənbəyi var. O yüzden də istifadə edir o gəlir mənbəyindən. Bir neçə obyekt, mağazin, restoran, nə bilim, ev, nəsə alır, gələcək üçüncü, yəni sabah bunun 50 yaşı olur, artıq bunu kim də aparan tutar, qadın müğənisi tutar ya kişi müğənisi aparan olmayacaq və toylar azalacaq. 25 toyu sabahların 5 ildən sonra 5 toy əvəz eləyəcək, 3 toy əvəz eləyəcək. Siz yəni belə bir şeyi düşünürsünüz qocalığınız üçün? Uzaq görən olmaq yaxşı şeydir, amma çox milyardlar yığıb bir günün içində müflis olanlar görmüşük. Heç də elə düşünmürəm, heç də elə düşünmürəm. Başımı qatım ki, mən pul qazanıram, mən uşaqlarımın tərbiyəsini unudum, 30 günün 30-unu da işləyim ki, yox, gələcəyimə vururam və özümdən bir xəbər uşağım pis yola düşər, elə gələcəyimi məhv eləmiş olaram, mən heç də onunla razı deyiləm. Bugünkü gün, məsələn, söz yox, eldən dolanırıq, xalqdan dolanırıq, Allah xalqı var eləsin, amma illa ki, mən gələcəyimə sərmayə qoyuram deyib, özümü həlak eləmərəm, xeyr, onu bilmək olmaz. Yox, mən bilirəm ki, siz rahatçılığınızı sevən bir xanımsınız. Rahatçılığımı sevərəm. Çünki sizin evdən veriliş hazırlananda, məsələn, mən müğənni tanıyıram ki, şəhərin 10 yerində hələ mən tanıyıram, evi var, amma normal nə həyat tərzi yoxdur. Hər gün toydadır. Normal nə geyimi var o insanın, nə normal nə həyat tərzi var, nə yaşayışı var, nə istirahəti var. Amma məsələn, mən sizi belə tanıyıram, bir abidə belə də hər cürə tanıyıram. Yəni, mən bilirəm ki, siz rahat, lap da dəbdəbəli də olmasa, yəni imkan daxilindir, dəbdəbəni sevən insansın. Yəni, yeri gəlsə, siz bir paltarı 500 min manat da verərsiniz. Amma məsələn, mən müğənni tanıyıram ki, 10 min pulla çıxır, amma 1000 manatı bir paltara verməyə özünə qıymır, əli gəlmir. Nə cavab gözləyirsiniz məndən? Yox, mən bilirəm ki, yəni sizin bir eviniz var da, onu demək istəyirəm, əlavə. Yox, evim bir deyil. Evim bir neçədir. Belə bir neçədir. Yəni ki, bizim balaca evimiz var idi. İki otaqlı Xruşovka deyirləri, onunla var idi. Biz oranı
verdiği kiraya köştük biraz ondan geniş eve. Mesela bir de bağımız var. Maşallah. Hə, bağımız lap qədimləndi. Yəni o mənim özümün qazancım bir evdir. Özüm qazanmışam bir evdir. Və o evi də yəni orada mən yaşamağa gəlirəm, mən orada işgəncə çəkməyə gəlmirəm. Mən istirahətə etməyə gəlirəm. Mən bilirəm ki, siz həm də qənaətçisiniz. Buna baxmayaraq və rahat da şərait sürürsünüz. Qənaətçil deyəndə ki, bilirsiniz necədir? Mən məqsəd yönlü insanam. Qənaətçilik də oradan əmələ gəlir. Hər bir qadın qənaətçil olmalıdır. Qadın qənaətçil olmayan da kişi tez müflis olur. Bunu mən sizə əmin edirəm. Düz deyilə kişilər var, heç xanımlar hesabat vermir. Amma yaxşı qadınlar var ki, kişilərin özünün də büdcəsini kontrol eləməyi bacarır. Təbii ki, bu ixtişaslar nəticəsində deyil, kompromis nəticəsində, bu düzgündür. Təsəvvür edin, bax, adicə bir şey deyim. Bir kişi hər gün xanımına tutaq ki, 20 manat pul verir. Və birdən kişi desə ki, məsəl üçün, bugün mənim pulum yoxdur. Arvad evdən birdən 1000 manat pul çıxartsa, kişi ondan soruşsa ki, bunu hardan aldın? O desə ki, sən mənə hər gün 20 manat verirdin, mən onun 10 manatını saxlayırdım. O kişi o qadına necə etibar eləməsin? Ürəyini verir. Hə, deyir ki, nə yaxşı, mənim xanımım nə qəşək qənaətçilikdir. Bizdə qənaət eləmək ayıbdır, amma dünyada bununla fəxr edirlər. Rusiyada axtarırlar, harada endirim var, geçsinlər, orada səyahət eləsinlər, orada istirahat. Biz deyirik, yox, nədən sonra orada Bəlkədən yer var, biz ora gedək. Yəni, bəlkə də zaman-zaman biz də o cür düşünəcəyik, amma gənclərimiz artıq elə düşünür. Məsələn, əgər mənim qarşıma qoymuşamsa məqsəd ki, mən bu ay tutaq ki, nəyisə alacaq və yaxud da bu il nəyisə alacaq, mənim nə ixtiyarım var, mən sağa-sola pul dağıdım, məyər pulu mənim başımdan tökürlər belə, məyər çıxıram, çöldən süpürürəm o pulu, mən bunu qazanıram. Mən bunu qazanıramsa, mən niyə görə lazımsız yerlərə pul xərcləməliyəm? Mənim üçün ən lazımsız şey, məsələn, kimsə çağırır, gedirsən, oturursan, nə bilim, orada çay, burada nə bilim, qəhvə, burada nə bilim, yemək, bunların hamısını yığcam da eləmək olar, yığcam da. Mənim üçün, mən onların yerinə, onlara heyfim gələr. Amma onların yerinə bir kasıbın evinə bir bazarlıq göndərsəm, çox rahat olaram. Həm də Allah yanında çox rahat bir sualla batmış olarsınız, savab qazanarsınız. Bax, belə ürəyim var da mən. Allah ürəyinizə görə versin. Bax, mən bilirəm ki, insan tanınandan sonra onun qeybətini də eləyənlər olur. Çoxlu sevənləri ilə bərabər onun paxıllığını çəkənlər, qeybətini eləyənlər olur. Canları sağ olsun. Var mı? Yəni, qulağınıza çatan qeybət? Çatır, bəli. Çox çatır. Hətta elə olur ki, illərin tanıdığı dostu baxırsan ki, arxada, haqqında nəsə qeybət edir və yaxud iş çevirir. Valla, hələ öz quyusunu qazır, mən nə deyim? Mənim ki, heç kimdən işim yoxdursa və bir məhkəmə var, o da vicdanın məhkəməsidir. Mən neyə bilərəm ki? Tələ quran, nə bilim, hərə öz ətəyindən alışır da, mən nə deyə bilərəm onlara ki? Düzdür, bəzi anlaşılmamazlıq da olanda mən biraz qırmızı adamım xarakter olaraq. Görürəm ki, məsələn, bu insanla çox yaxşıyam, amma nəsə qulağıma yaxşı sədalar gəlmir. Onda yaxınlaşıb özüm deyirəm, məsələn ki, bəs, ay filan kəs, bəlkə bilmədən xətrinə dəymişəm, bəlkə səni incitmişəm. Bəlkə xətam olub, deyə üzr istəyim. O da təbii ki, belə deyim, bir işi eləyəndə insanın içində xayın xoflu olur axı. Onu söz-söz açır, deyirəm, bəs məndə belə şey yoxdur, belə xasiyyət yoxdur ki, dedilər. Deyirəm, filan kəs mənə bunu dedi. Adına. Hə, niyə ki? Onunla o insan daha mənə söz xəbərləməz axı, dəli deyə bir də başını bəlaya salsın. Elə çox adam mənə söz xəbərləmir. Yalan danışmağı sevirsin. Danışa bilmirəm axı. Danışmağı sevirəm, yox. Elə yer var ki, orada yalan danışmağa çalışıram. Təhlükəsiz yalanlarda. Tutaq ki, evdən çıxmışsan, 3 obyektə dəymişsən məsələn də. Bura getmişəm, ora getmişəm, ora getmişəm. Bu ikisini demirəm, qısaldılmış formada deyirəm ki, məsələn,
Getmişdim filan yer, oradan qayıtdım, geldim. Belə-belə yalanlar, o təhlükəsiz yalanlardır. Bax, bugün şu aləmdə, siz artık şu aləminə qatılmışsınız, yəni bugün il məclisinə gedirsiniz, bu şu aləm sayılır. Şu aləmdə saxta insanlar çoxdur, həddindən artıq çoxdur. Elə qəşək gülümsəyirlər insanlar. Gülürlər, amma yanında oturursan, hətta insanı qucaqlayırlar, üzünə gülürlər. Öpürlər, əzizləyirlər, səndən yoxdur. Amma ayaq üstə durursan, bir de baksana ki, kulağa tamamıyla başka bir sözler geldi, cümleler geldi. Ben bunlara çirkinlikler deyirəm, insanın daxili çirkinlikleri. Hiç belki bunlardan danışmayalım. Bunu danışmayalım. Belki sevgiden danışalım. Sevgi her yaşın dəbdə olan hissidir. Sevgi çok güzel. Bax, Nazilə xanım sevənləri üçün, onu sevənlər üçün şairə Nazilə Səfərlidir. İl məclisində iştirak edənlər üçün, yəni toy sahibləri, toyda iştirak edənlər üçün gözəl aparıcıdır. Yoldaşı üçün gözəl xanımdır, ailə başçısıdır. Bəs öz özlüyündə kimdir? Bir Allah bəndəsiyim. Hər gün sizin ümumiyyətlə daxilinizdə varmı ki, belə artıq mən tanımışam, mən. Yox, heç, elə utanıram, birisi məni tərifləyir, bir görürəm 5-6 nəfər eşidir, inanın qıpqırmızı oluram, utanıram. Kim desə ki, mən sevinirəm. Bir bilsəz, bir dəfə bilsəz ki, mən gündə nə qədər Allahıma şükür eləyirəm. Nə qədər şükür eləyirəm. Bax, yolla gedirəm, avtobusun içində bir-birinə yapışmış insanları görürəm, şükür eləyirəm. Məsəl üçün, araba sürəni görürəm, şükür edirəm, əziyyət çəkən görürəm, şükür edirəm, yani dilənçini görürəm, şükür edirəm, o qədər şükür edirəm ki, Allahım, sənə qurban olmalıyam, mənə bu verdiyim bugünə görə çox sağ ol, bundan artığını istəmirəm. Elə belə yaşayayım, uşaqlarımın yanına Allah açıq, uzaq gedim, başqa bir şey istəmirəm, qurban olum, ya Rəbbim. Məni namərdlərə, nadənlərə möhtəc eləməsin. Amin, heç birimizin. Bilirəm ki, maşına özünüz idarə edirsiniz. Yəni, istəsəniz bir sürücü tuta bilərdiniz. Nəcə? Neyimdirəm sürücü? Mənim nəyim olmaz. Maşın mənim sirdaşımdır. Sürücü mənim nəyimdir? Heç nəyim. Ümumiyyətlə, bəlkə çox qazansınız, lap çox qazansanız tutarsınız. Neyimdirəm? Yox, mən onu neyimdirəm? Ümumiyyətlə istəmirsiniz. Neyimdirəm? Çıxdım, mindim maşınıma, getdim. Səhər oturum, sürücü gözləyim, axşam sürücünü yola sal. Nəyə lazımdır? O insan nəyə lazımdır? Əgər sən bunu bacarsan, nəyə lazımdır? Siz deyilsə, aylıq qazancınız nə qədər? Onu, belə deyim də, dəqiq qazanç yoxdur axı. Yaxşı, ən az qazancınız aylıqda ayda nə qədər olur toylar ərəfəsində? Az qazancım 1000 manat olur. Ay ərzində? Bəli. Ay ərzində 1000 manat? Az qazancım 1000 manat olur. Yəni, bir ay ərzində 1000 manat. Siz bəyəm, neçəyə gedirsiniz ki, toylara? Yox, az qazancım 1000 manat olur. Onda bir dənə toya gedirsiniz, bəyə yəqin ki. Yox, indi bəyəm elə ayın 30 gününü hamı işləyir. Yox, indi 30 günün işləməsə də tanınan insanlar heç olmasa bir 5 dənə toya olur, 10 dənə toya olur. Olsun da, nə olur. 1000 manat ola bilməz, gəldiyən ola bilməz. Yox, az qazancım 1000 manat olur dedim, mən demədim. Az qazancım olur, bir dənə toyum buludur. Ayrıq edin. Bu kəsiyənlərimdə. 1000 manat nə? Öz aramızda, özünüzə qismət, lüksus sürmək olmaz axınlarınızda. Yox, mən demədim qazancım 1000 manat olur, mən dedim azı 1000 manat olur. Azı 1000 manat. Vəziyyətdən çıxışımı gördüm. Nəyiniz var, Allah özünüzə gözü dolu qismət eləsin. Çünki siz bunu doğrudan da haqq edib qazanmışsınız, əziyyətlə, damla-damla. Mən bir dəfə sizin müsahibiyə qulaq astım. Siz orada hətta qeyd elədiniz ki, onun artıq saatlər də yazmışdı. Elə olub ki, mən 10 manata, 50 manata, yəni bugünkü pulundan deyəndir. Belə qiymətə də toylara getmişəm. Yəni, insan sözsüz ki, həyatda nəyəsə, nail olmaq istəyirsə, o dediyiniz ki, məqsədli olmalıdır ki, hissə-hissə, pillə-pillə qalxmalıdır. Yəni, mən biləyəm ki, siz bunların hamısını damla-damla qazanmışsınız. Çox sağ olun. Və sizə bu ömür yolunda da,
Və bugün getdiyiniz məclislərdə məclis aparmaq çox çətindir. Mən bunu Yox, məncə çətin deyil. Bax, deyirsiniz, bayaqdan çətindir, çətindir. Yox, nə mənada çətindir? İşini bilməyənlə hər şey çətindir. Yox, nə mənada çətindir? İnsanların xarakteri fərqlidir. Bugün zəmanə də çox fərqlidir. Yəni, hamı eyni ağılda deyil. Otda bu dəqiqə burada, məsələn, 4 insan var, hamımız eyni ağıldayıq mı? Yox, belə deyim də, toy sahibi, tutaq ki, biz toy sahibindən qarşılaşırıq, hə? Və yaxud da gəlindən, hə? Bu insanın ömürdə bir dəfə olan hadisəsidir. Düzdür. Allah heç ikincini göstərməsin heç kimə. Elə biri olsun hamıda. Bu insanın həyəcanını nəzərə almaq lazımdır. Təlaşını nəzərə almaq lazımdır. İnsanlar var ki, zəhv vururlar mənə, tutaq ki, qiymətdə razılaşmadıq. Tutaq ki, büdcəsi yetmədi, məsələn. Ya uyğunlaşmadıq da nəsə. Mən deyirəm, xanım, mənə toya gəlməyim önəmli deyil. Toya qədər nəyi bilsəz, nəyi bilməsəz, nəyi soruşmaq istəsəz, mənim telefonum sizin üçün açıqdır. Çünki o insandır da, bu nəyisə bilməyə bilər, nəyisə çatdırmaya bilər. Bir dəfə bir fanat bir qızın xınasını mən eləyəcəkdim, mənim fanatımdır. Bu insan, bilirsiniz nə yazır? Sizin gəlişinizə 9 saat neçə dəqiqə, neçə saniyə qaldı. Bu insan düşünmür ki, 9 saatdən sonra buna xına yaxılacaq, bunun gəlinliyi astanasıdır. Bu insan subaylığından bit. Bu adam bunu düşünmür. Bu onu gözləyir ki, mən o qapıdan girəcəm. Mən bununla necə eləyim? Mən bunu artıq gördüm ya, bu mənə yatmağa qoymayacaq. Özü də yata bilmir. Dedim ki, bəs ay bacı, 9 saat neçə saniyə qaldığını mən də bilirəm. Amma indi yataq, çatan kimsəni çox da öpəcəm. Yəni, bir təhər bunu təskinlik verdim ki, bir yatsın heç olmasa, səhər gözləri torbalı çıxmasın ortalığa. Hələ insanlar da var ki, məsələn, qurban olmalar necə olur ki, biz yenicə başlayanda nəsil, köy, qohum, əqraba, hamı bizi daşqalaq edirdi, hərə 100 söz danışırdı ki, şehirlə ev tikmək olar, şehirlə pul qazanmaq olar, inanmırdılar. Nə yalan deyim, indi bugün qohumların toylarına bir müddət təmənnasız getdim. Bugün buradan da itiraf edirəm. Mən artıq qohumların toyuna təmənnasız getmək istəmirəm. Bilirsiniz niyə? Axı, onlar mənə pul verməsə, mən onları necə inandırım ki, şehirlə pul qazanmaq olur? Düzdür. Pul versin ki, anlasın ki, pul verməklə qazanmaq olur da. Səhv deyirəm, qoy biraz versinlər, qoy onlar da biraz xəşdəsin. Bir də ki, belə deyim də, siz tutaq ki, bir qohumum var ustadı, biri var bənnadı. Məyər mən onları çağıranda təmənnəsi çağırıram. Onların bacardığı, bu da mənə bacardığı. Hər ən öz bazarı var, mən necə eləyim bəs yaxşı? Düzdür. Dostdan alma, qohumdan alma, qardaşdan alma, düşman da mənə çağırmır. Acından ölüm, neyiniyim bəs? Düzdür, tamamilə doğru. Sizin gözlədiyiniz sual var ki, yəni ola bilər mənim xatirimdən çıxar. Sıqan eləməyən sual var. Yox, yox, yox. Gözlənilən sual yox, gözlənilməz sual gözləyirdim. Gözlənilməz sualı mən, biz bayaq da danışdıq, mən istəmərəm ki, kiminsə qəlbinə dəyim, yəni belə, necə deyim, qəlbi qırmağa nə var ki? Bax, siz özünüz damla-damla dilində qazanmışsınız, bir ömür həsrincisiniz tanınmaq üçün. Qəlbi qırmağa nə var? Bu dəqiqə siz mənə acılayın, mən də sizə acılayın. Amma el eləmək lazımdır ki, onu ömürlük saxlamaq lazımdır. Və heç çox mən sizin yardaşınıza pis insan kimi və yaxud siz mənim yardım. Məsələn, mən sizi belə lap dərindən tanımasam da, izləyirdim efirdən, müsahibələrdən artıq bildim ki, bu insanın qabında deyirlərdə, loru dinlərdə nə var? Bu insan neydi? Adam var ki, məsələn, mənim gözümün qarşısına gəlib sənətə, tonlardan məsəl üçün, hər hərəkətini görmüşəm. Amma bir də görsən ki, bayaq dedimi, insan var ki, sənə salam verməyə, hansı ki, Allahın 99 adının içində 6-cısı ya salamdır. O salamı verməyə sənə elə bil ki, özünə qəbahət sayırmı, bilmirəm. Yox, mən adicə heç mən bilmirdim ki, mənə yazan kimdir. Canlı efirdə idim də, mənə mesaj yazdınız. Qırmızı şarf sənə yaraşmır, onu çıxar. Mən nə bilirəm mənə yazan kimdir. Mən şarfı belə tutdum, canlı efir, şarfı belə tutdum, yavaş-yavaş buradan sürdüm, yedim böyrümə. Mənə mesaj gəlir, belə qəşəkdir. Axı, sizinlə bərabər neçə insanlar mesaj gəlir və daha önce biri yazır, şarfı niyə çıxartdı, sizə şarf yaraşır. İndi onu geri çıxarda bilmirəm ki, niyə? Bilirsiniz niyə? Axı, siz baxanda, sizə xoş oldu, o mənə bəsdir. Çox sağ olun. Yəni, doğrudur, məsələn,
bayaq dedik, indi pencəklə də yaxşıdır, pencəksiz də yaxşıdır. Amma bir də var ki, məsələn mən özüm də ifrid olanam. Məsləhətli donger olur da. Bax görsən soruşdum sizdən. Düzdür, evdən çıxanda güzgüyə baxıb çıxırsan. Amma indi bax ki, məsləhətli donger olar. Məsləhətli. Ona görə yəni demək istəyirəm ki, insanın qəlbinə nə var dəyməyə? Bir anın içində məhv eləyək həyatımızı. Amma insan da var ki, sən onun üçün nə boyda dəyər versən, onun icatların bir sözü var. Deyir, dəyər sizə dəyər vermə, özün dəyərdən düşərsən. Bəzi insan var ki, onu qaldırırsan, loru dinləndəyək, qoysan lampanın başına. Aa, bir də baxırsan ki, və yaxud öz başıma qaldırıb qoymuşsan. Sonra deyirsən ki, boynum ağrıyır, xahiş edirəm, ölürəm daha, yıxılıram, boynum qırıldı, düş aşağı. Deyir, buna bax, filan kəs mənə naz eləyir. İndi tərbiyəsizcəsində deysək, üzücəsində deyir, qudurum. Ha, vaxt vardı başında oturmuşdum, indi mənə deyir ki, başım ağrıyır, düş aşağı. Yəni belə insanlar da var ki, vaxtı ilə sən heç kim idin, səni kim qaldırdı bir keçmiş baba. Unutma günləri. Xalq. Ancaq xalq. Xalqdan da əlavə, sənə dəstək olan insanlar oldu. Bəli, düz. Bir bax keçmişi və insan heç vaxt keçmişində onu tanıyan insanları, ona dəyər verib, kömək göstərən insanları unutmaz. Ona görə də deyirəm ki, nə var qəlbə dəyməyə, mən bir söz deyim, siz bir söz deyim, inciyək bir şey, siz mənə qapını çırpın, mən də daldan söyüm, arxamın, bu neçəyə dəyər? Çünki ömür onsuz da qısadır. Bu keşməkeşli həyatda, bu qısa ömür yollarında. Mən sizə yalnız can sağlığı arzu edirəm. Və arzu edirəm ki, gün o gün olsun, evladlarınızın, necə ki, indi başqalarının evladının toyuna aparırsınız. Gün o gün olsun ki, qismət olsun, o ən gözəl ürəyiniz istədiyi tanınan insanlar sizin evladlarınızın toyunu aparsın. Siz qaynana olasınız, siz nənə olasınız. Mən də qaynana olacağım, məndən bilirsiniz. Vay, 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 vay. Aynı o zaman göz, elə deyirsiniz. Qızları qorxuduram ki, qoy dözümlülər çıxsın ortalığa. Yazan insanların ürəyi sərt ola bilməz qətiyyən. Dili sərt ola bilər. Və ürəyim yoxdur. Ürəyi ola bilməz ki, sərt olsun. Axşam bir nəfəri acılamışam, deyirəm, indi özümə də sığışdırmıram, deyirəm, bəlkə özü yığar, evi yoxdur, yaxşı özü yığar. Hələ saxlayıram özümü, deyirəm ki, amma qəlbinə dəymişəm, necə eləyim, onun könlünü alım. Biraz da şeyə baxıb, qürurum var indi göyərdə, hə. Deyirəm, yox, indi yıxsam onun ayağı yer alar, biraz səbirli olub, biraz gözləyim. Amma dözə bilmirəm, indi deyirəm, veriliş nə vaxt qutaracaq, zəhvurum ondan özür istəyir. Səhvinizi anlayan insansınız. Mən sizə bu ömür yollarında, bu keşməkeşli həyatda uzun ömür, can sağlığı və yaşadığınız həyatı daima, bax o, bir siz insan var, pulu var, amma o ömür onun ömründən xoş ala bilmir. Dediyim, xoş anları yaşaya bilmir. Bayaq dediniz, məsələn, deyirlər, pul əl çirkidir. Düzdür, o çirkin içində bəzən böyük bir xoşbəxtliklər parlayır. Düzdür. Düz, təsəvvür edirsiniz, biri oxumaq istəyir, təhsil üçün pul lazımdır. Pul lazımdır. Görürsünüz nə qədər? Biri əməliyyat olunur. Yana, sağlığı üçün pul sağlığı lazım. Sağlığı üçün pul lazımdır. Pulu lazımı yerə xəştəsən, valla bitməz. Bitməz. Qurtarmaz, onun bərəkəti azalmaz. Azalmaz. Mən sizə o sənət yollarında da, həyat yollarında da yalnız və yalnız hamar yol arzulayıram. Radarsız yol arzulayıram. Mən elə gəlir ki, ömür yolunda da radar lazımdır hərdən. Bilirsiniz, niyə lazımdır? Tam hamar olsa həddimiz aşarıq. Arada bir bizi saxlayan nə lazımdır? Bizi saxlayan yalnız və yalnız Allahdır. Ona görə də biz Allahımıza minnətdar olmalıyıq. Çox sağ olun. Və hər an ona şükür eləməliyik. Və o yüzden de Allah bizi koruyacak, siz narahat olmayın. Güzel müsahibə için, səmimi söhbət için və isti münasibət için sizə təşəkkür edirik. Çok sağ, çok sağ olun. Saydınız, dəyər verdiniz və vaxtından əvvəl verilişimizə qonaq gəldiniz. Biz sizə minnətdarıq. Çok sağ olun.